Və kiminsə şəxsən kimdənsə xoşu da gələ bilər, xoşu gəlməyə də bilər. Ancaq bu ona əsas vermir ki, bizim bayrağımızın Qarabağda yüksəldilməsi, Xan kəndində onun ucaldılması münasibətindən biz bir-birimizi təbrik etmirik. Qələbə münasibəti ilə prezidenti təbrik etmək elə xalqı təbrik etmək deməkdir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli İstiqlal Partiyasının qurucusu Ehtibar Məmmədov bildirib. Bugünə qədər Azərbaycanın tarixində belə bir uğur əldə etməmişdik. Xankəndində bayrağın ucaldılması prezidentin timsalında bütün Azərbaycanın nailiyyətidir deyə o əlavə edib. Əslində prezidenti təbrik etmək bütövlükdə xalqı təbrik etmək deməkdir və orada bayrağın qaldırılması da prezidentin timsalında bütün Azərbaycanın bir nailiyyətidir və Azərbaycanın tarixında dediyim kimi belə bir biz nailiyyət indiyə qədər əldə etməmişdik. Və həmən nailiyyətin əldə olunması kimin hakimiyyəti dövründə, kimin vasitəsini həyata keçibsə, onun da elə bir önəmi yoxdur. Çünki Azərbaycanın bütün millətin arzuları həyata keçib. Və kiminsə şəxsən kimdənsə xoşu da gələ bilər, xoşu gəlməyə də bilər. Ancaq bu ona əsas vermir ki, bizim bayrağımızın Qarabağda yüksəldilməsi, Xan kəndində onun ucaldılması münasibətindən biz bir-birimizi təbrik etmirik. Və onu gördüm, mən belə fikirləşirəm ki, onlar səhv ediblər. Əgər həmən təbrik məktubunun, mən bildim ki, onun mətninə aid nəsə bir anlaşılmazlıq da olub. Həmən mətnindən kim razı deyilsə, ayrıca özü mətn yazıb, özü fərdi şəkildə təbrik edə bilərdi. Ancaq bu münasibətlə təbrik etmək məncə lazım idi və zərur idi.